Bir tane sualım var sana. Hı-hı. Üç nəfər gəldi restorana. Hı-hı. Sən, mən, Sevinç. Yedi içdi, 30 manat hesab elədi. Hı-hı. Adama 10 manat çıxartdıq, verdi ofisianta. Ofisiant getdi, gəldi ki 25 eləyib şotunuz. 25. 25. 5-i qaytardı. O 5-dən 2 manat mən verdim ofisianta. Çay boy. Yerdə qalır 3 manat. 3 manatı da aramızda bölürəm yenə. Bir sənin, bir sevincin, bir mənim. Nə qədər elədi? 27 manat. 9 manat elədi. 25 manat idi, oldu 28 manat da. Niyə? Hə, şotda 25. Hə, elə bir ki 3 dəfə 9-un 27. Hə, 9 manat. 3 dəfə 9-un 27. 2 manat ofisianta vermişik. 29. Bəs 1 manat ara yoxa çıxdı. 1 manat. Tap görüm. Bəlkə ofisianta 3 vermirsən, xəbərin yoxdur. Yox, 2 manat vermişik. Tap. Nə ola bilər?